seviyem ben kafımı, ben seviyem kafımı, öyle bir seviyem kafımı, seviyem ben. Qax metropoliteni sizleri salamlayır. Gününüz uğurlu olsun. Qatar yola düşür. Avtovağzalı stansiyası. Təkrar edirəm. Orta avtovağzalı yox. Yuxarı avtovağzalı yox. Yeni avtovağzalı stansiyası. Abra bax. Azpetrolun yanındakı yeni avtovağzalı stansiyası. Dari duri dari duri dari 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 Yemezsinin kadalar. Gum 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 ka, gum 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 ka, gum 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 ka, stansiya gum ka. Qatar Atağara gedir. Zəhmət olmasa vagonları tərk edin. Vagonlardan düşərkən diqqətli olmağınızı xahiş edirik. Motalınızı, pendirinizi, quru ətinizi, çaxırınızı unutmayın. O gündə kimsə quru ət qoyub gedibdir.